Bak gördüğünüz bu ev Mizvan kəsəbəsində, Gəncə yazılan ev. Böyüklüğüne bakın evin. Bak o hamısı mənimdir. Bu da bizim bağımızın narlarıdır. Əcəl, mənim dövlətim razısı, mən gedib o evdə elə yaşayarım. Bak, ambarımıza bak. Gördün ne cindir. Bak, bu hamısı bizim ev. Aynur Almamedova 1993-cü ildə Zəngilan rayonunda məcbur köçkün düşüb. 28 ildir ki, 18 kvadrat metrli evdə məskunlaşıb. Lakin indi onu məskunlaşdığı evdən çıxarmaq istəyirlər. Bununla bağlı Bakı Apellyasiya Məhkəməsinin də qərarı var. Aynur xanım isə dövlətdən kömək istəyir. O deyir ki, aidiyyatı qurumlar ona yurduna qaydana qədər ya möhlət, ya da ki, küçədə quraşdırmağa çadır versinlər. Çıxılmaz vəziyyətdə qalan Aynur xanım ölkə başçısından kömək istəyir. 1993-cü il oktyabr 29-unda Zəngilan rayonu Mincivan qəsəbəsində məcburi köçkün kimi Bakıya məskunlaşmışam. Hal-hazırda Rəsulzadə 95 mənzilli evdə məskunlaşmışam bu evdə. Mənim şikayətim odur ki, məni bu evdən çıxardılar. Heç bir əsas olmadan, mən gedib bundan sonra harada qalmalıyam. Valla, mən bilmirəm, dərdimi kimə deyim. Mən hətta dəfələrlə gedib qaçqın.com məcburi köçkünlərin, hüquqşünasınlar da məsləhət eləmişəm, zəng eləyib deymişəm ki, bəs məni məhkəməyə veriblər evi boşaltmağa görə. 18 kvadrat metr evdə qalıram. Mən çox xahiş edirəm. Əgər mənə evlə təmin eləmək heç bir kəs istəmirsə, mən yaşamağa taqətim yoxdur. Mən gedib harada yaşamalıyam. İşdən olmuşam, hər şeydən olmuşam. Mən yalnız 60 manat çörək puluna baxıram. 60 manatla mən necə dolanacağım? Əgər benim dövlətim mənə baxmırsa, heç olmasa mənə bir dənə çadır alsınlar, versinlər, mən gedim küçədə bomş həyatı yaşayım, belə deyə. Ya da mənim öz torpağımda, Zəngilanda, Mincivanda mənim evimi versinlər, gedim burada məskunlaşım, yaşayım. Mən burada yenə deyirəm, mən bu evin davasını eləmirəm. 18 kvadrat evdir bura. Hansı məhkəməyə müraciət eləmişəm, eyni qaydada qətnamələri çıxardıblar. Cənab prezidentimizin heç bir qanununa, əsərəncamına heç biri əhəmiyyət verməyib. Başı solub deyiblər. Mən hətta özüm məhkəmədə cənab prezident rəhmətli Heydər Əliyevin 98-ci il 895 nömrəli sərəncamını onlara göstərdim ki, sərəncam var, məcburi köçkünlər məskunlaşdıqları yerlərdən heç yerə çıxarda bilməzsiniz. Rayon alınmayınca, rayon abadlaşdırılmayınca. Amma bizim cənab prezidentimizin sərəncamına heç bir hakim baxmadı. Necə lazımdır? Öz istədikləri kimi öz qətnamələrini çıxartdılar ki, evi boşaltmalıyam. Mən indi gedib harada qalmalıyam? Neynəməliyəm? Mənə biriniz köməklik göstərin. Çox xahiş edirəm. Rövşən müəllim hara baxır? Onun məcburi köçkünü qalıb belə məhkəmələrdə. Yəni mən dəfələrcə mənə sual verdilər ki, siz nədən narazısınız bu məhkəmənin qərarı ilə? Mən bəli, mən öz oradan narazılığımı bildirdim ki, mən bu məhkəmədə heç bir qaçqınların və məcburi köçkünlərin üzrə dövlət komitəsinin heç bir nümayəndəsini görmədim. Heç bir nümayəndə gəlib mənlə maraqlamadı ki, mənim məcburi köçkünümün məhkəməsi var, bu hara köçürüləcək, necə olacaq. Və mən yenə deyirəm, mən dəfələrlə məhkəmədə sözümü dedim, mən ev davası eləmirəm, sadəcə mənə vaxt verin. Vaxt verin, mənim gözəl ordum, mənim Ali Başkomanda, mənim torpağımı aldılar, verdilər özümə. İnşallah, mən dedim, haçan rayonun tərtəmiz minalardan təmizlənib, abadlaşacaq və mən öz yurduma qayıdacam və bu ev mənə lazım deyil. Sadəcə mənə möhlət versinlər. Bir ilmi, iki ilmi, üç ilmi, mən gedib harada yaşamalıyam. Əgər razıdırlarsa, mən gedim Mincivanda o daş divarın arasında yaşayayım bir Azərbaycan vətəndaşı kimi. Əgər buna bizim məmurlar razıdırsa, özləri isti evdə oturub, mən gedib küçədə yaşamalıyamsa, mənim də sözüm yoxdur. Mən buradan istəyirəm cənab prezidentimə, cənab xanım, birinci xanım, Mehriban xanıma müraciət eləmək istəyirəm. Mən özüm tək qadınam. Heç kim mənlə maraqlanmır. Bacıdır, qardaşdır, hamısı öz yerində. Amma mən tək istəyirəm, özüm öz əyağımın üstündə durum, mən özüm idmançıyam. Dəfələrlə mən Azərbaycan bayrağın yüksək nəticələrlə başqa ölkələrdə qaldırmışam. Mən 20 ildir Azərbaycanın qadınlardan ibarət futbol komandasında oynamışam, millidə oynamışam. Yəni, bilirəm ki, siz idmançılara qayğınız çox gözəldir. Amma təəssüf olsun ki, mən hətta işlədiyim iş yerindən də məhrum olmuşam. Mən nə işləyirəm, mən indi nə ilə dolanmalıyam?
60 manat çörek pulunla mı dolanmalıyım? Siz bana bunu deyin ne olur? Çok xahiş edirim. Mənə köməkli eləyin. Sadece benim isteğim mənə kömək eləyəsiniz her cəhətdən. Mən nə pul istəyirəm, nə var dövlət, nə ev. Mənə sadəcə mənim öz haqqım olanı sizdən çox xahiş edib alıb verəsiniz mənə. Və sizdən axırıncı çox xahişim odur ki, əgər ya məni buraxsınlar gedim, minalanmış torpağımda yaşayım, ya da mənə çadır alıb versinlər gedim, qaçqın.com və məcburi köçkünlərin komitəsinin yanında bir çadır qurum yaşayım. Sizdən çox artıq dərəcədə xahiş edirəm, mənə kömək göstərin.